Bizə verilən suallardan bir neçəsini siz əzizlərimizlə paylaşaq. Adətən Ramazan-ül-Mübarək ayında verilən suallardan biridir ki, Ramazan ayında iynə vurdurmaq və yaxud da sistem köçürmək olarmı? Bildiyimiz kimi iynə iki növ, iki qism ola bilər. Bəzən qida əvəzi, vitamin sırasından olan iğneler, ampullar olabilir ve insan naxoşladığı da müalicə əhmiyyət kəsb edəcək iğneler de olmuş olabilir. Elbette ki, mərci təqlid ağalarımızın nəzərlərinə görə müalicə əhmiyyəti kəsb edən iğnelerin heç bir eybi yoxdur. Amma ehtiyata əsasən qida əvəzi olan, yəni misal olaraq sənin yemək və içməyini aradan qaldıracaq vitaminlər var, ampullar ki var, onları istifadə etməkdən çəkinəsən. Amma sistemə gəldikdə həmin hökmdə mən bu müasir müctehidlər içərisində yeganə mərhum Ayətullah Behzad ağanın nəzərinə görə o sistem köçürməyi ağa icazə vermir orucu müqəllidləri üçün batıl olmasına. Amma digər mərcə təqlid ağalarımızın nəzərinə görə əlbət qida əvəzi deyilsə onun heç bir eybi yoxdur. Əgər qida əvəzi olarsa ehtiyatən edilməməsi yaxşıdır. Amma edilsə də orucu batıl etməz. Çünki yemək və içmək normalda insan boğazdan daxil olması ilə ölçülüb və hesab edildiyi üçün bunu əsas gətirərək bu iynə vurdurmaq, sistem köçürmək orucu Ramazan-ül-Mübarəkdə ya qeyri aylarda əgər oruc tutuluqsa, orucu batil etməz. Və adətən soruşulan suallardan biri də gözə dərman tökmək. Damcı-damcı ki, gözə dərman tökərlər olar olmaz. Ümumiyyətlə, bu boğazdan içəri nəyinsə keçməsi, mayi və qidanın keçməsi orucu batıl edər. Baxın, adicə dərman atmaq da, iynə vurmaq baş ağrını kəsmək üçün və yaxud da hansısa hərarəti salmaq üçün ampul vurursan, orucu batıl etmir. Amma hərarəti salmaq üçün və yaxud baş ağrını aradan qaldırmaq üçün bir dərman atmaq, dərman içmək orucu nə edir? Batil edir. Yəni, gözə dərman tökmək də həmin qəbildən. Bildiyimiz kimi, gözdəki o kapliyar damarlar vasitəsilə, əgər gözündə müşkülü olan insanlar istifadə edibsə, bunun əməli şəkildə təsdiqləyicisi olarlar aramızda. Baxın, gözə dərman tökdükdə onun dadını boğazda nə edirsən, hiss edirsən. Əlbət ki, dil dad bilməm, insan dilinin ucunu nəyə vurmuş olsa, görürsən onun şirin olduğunu, turş, acı və s. dadını, sən udmasında dili vurma vasitəsilə nə edə bilirsən? Bilirsən. Yəni, ağızda nə isə misal olaraq qarqara eləmək, Ramazan-ül-Mübarəkdə soruşulan suallardan biri də ağzı yaxalamaq, suyu udmama şərti ilə orucu batil eləməz. Adicə o analar ki, körpə uşaqları üçün bəzən görərsən, xörək yeməyi ağzında əzəllər, yumşaldarlar, ta həzmə rahat bir şəkildə gəldiyi halda uşağa verərlər, ağızda onu çiynəməsi udmama şərti ilə heç bir nəyə yoxdur, orucuna bir xələli işğalı yoxdur. Yəni, udmaq orucu batil edər. Amma ağza su alıb qarqara eləmək və yaxud ağzı yaxalamaq, bu kimi məsələlər orucun batilliyinə səbəb olmaz. Və göz dərmanı istifadə etmək də həmin qəbildəndir. Bəzən ola bilər, elə insanların, o təziqi çox olan insanların göz damarları, o kapliyar damarları tutulur. Yəni, onu vurduqda o damarlar istifadə etdikdə kapliyar damarların vasitəsilə dərmanın axını boğaza gedmir. Elə göz hədəqəsindən çölə çıxır, xaric olur. Yəni, burada məsələ bundan ibarətdir ki,
Əgər onun göz kapliyar damarları açıqdırsa, o dərmandan istifadə edir və boğazdan keçir, həlq. Boğazın mərkəzi də boğazdan keçib-keçməməsi, xa hərfinin məxrəci boğazın o keçib-keçməməsi yeridir, nöqtəsidir, xa hərfinin tələffüzü. Əgər o kapliyar damarlar vasitəsilə göz dərmanı boğazdan keçirsə, gərək Ramazan ayında bundan istifadə etməsin. Həkimlər də yazmış olsa gün ərzi istifadə imsakdan öncə və iftardan sonra iki dəfə istifadə edəsən. Həmçinin dərman atmaq da gün ərzi imsakdan iftarıcan eləmək olmaz dərman atmaq. Amma indi birinə dözülməz ağrı baş verdi, dözə bilmədiyi bir şəkildə susuzluq baş verdi, bir dərman atdı və yaxud da bir içim su içdi, əlbət ki, orucu batil və günə-gün qəza gələr həmin şəxsin boynuna. Amma kəffarə gəlməz, çünki bu, ixtiyarı halda yox, zərurət qarşıya gəldiyindən edib. Amma ayın hörmətini qorumaq üçün gərək günün sonuna qədər iftara qədri tox, doyum qarına yemək və içməkdən özünü saxlasın. Yəni, baxmayaraq, orucu açılıb, orucu oruc deyil. Amma orucunu açmış bu anlama gəlmir ki, elə istədiyi qədər yesin və içsin. Peyğəmbər alı Peyğəmbərə, sələvəl sikridir. Allahümə sələvəl.